Son günlərdə bəzi qardaşlarımız Mədinə tələbəsi Hüseyli qardaş haqqında xoş sözə danışmırlar. Buna səbəb bildiyimiz kimi Sabirabadda baş verən hadisələrdir. Hüseyli qardaş bu hadisələrə çıxışını və ya öz mövqeyini bildirərkən xətaya yol verdiyini deyirlər. Buna zəhmət olmasa münasibət bildirərdiniz. Xoşa gəlməz hal da burasındadır ki, tənqid edənlər öz qardaşlarımızdır. Zəhmət olmasa bu haqda geniş danışarız. Ümumiyyətlə Hüseyli qardaş düz edib. Hüseyin kardeş haqqında deyilən sözləri mən də eşidirəm və düz qeyd etdiyim ki, yəni acınacaqlı hal yəni burasındadır ki, yəni bunu bəzi qardaşlarımız yəni bu cürlə fikirləşirlər. Və əvvəl yəni əvvəl olaraq qeyd edim ki, mənim Hüseyin kardeş haqqında nəsə danışmağım heç bir tərəfdən mənə yaraşmayan bir haldır. Yəni, çünki Hüseyin kardeş elə bir tələbədir ki, yəni onun haqqında mənim kimi insan danışa bilməz. Yəni mən demək olar ki, yəni bu günə qədər şəri elm tələb etməyimdə və nəinki şəri elm, ümumiyyətlə yəni hətta yəni həyat tərzində, yəni mən o qardaşdan çox şey öyrənmişəm. Ona görə onun haqqında yəni danışmağım düzgün olmasa da, lakin fitnəni yatırtmaq üçün yəni müəyyən məsələləri bildirim və bəyan edim ki, hətta ola bilsin, yəni Allah Taala eşidənlər üçün faydalı etsin. Və ümumiyyətlə Hüseyin qardaş aramızda yəni bu şəri elmi, yəni Allah Taalanın dinini yəni ən gözəl bilənlərdən biridir. Yəni mən deyərdim ki, yəni onun istedadı kimi aramızda istedadlı tələbə yoxdur. Yəni Allah Taala, yəni Allah Təbarak və Təala ona elə şeylə bəxş edib ki, yəni o bu günə qədər yəni tələbələr, yəni hamımız yəni onun hasil olması üçün Allah'a dua edirik. Vallahi yəni bu tərif üçün, yəni bunu tərif üçün və ya başqa məqsəd üçün danışmıram. Yəni bu sözləri ona görə demirəm ki, yəni Hüseyin qardaş təlifi. Xeyr, yəni bu həqiqət vallahi. Yəni mən yeganə, yəni Hüseyin qardaş tanıyıram ki, yəni dinin bütün sahələrində yəni insanın elmi var. Yəni üstün cəhəti də odur ki, yəni o qardaş yəni dinin, ümumiyyətlə Allah və Rəsulunun məqsədini, yəni dinin gəlmə məqsədini, yəni Allah və Rəsulunun nə istədiyini, yəni o çox gözəl başa düşən insandır. Yəni Allah təbarak və təala onu və hər birimizi sabit etsin. Və ona görə, yəni o qardaş, yəni Hüseyin qardaş, mən inanmıram ki, yəni dini məsələdə, yəni şəri məsələlərdə nəfsinə görə nəsə danışsın. Vallahi Hüseyin qardaş tanıyan adam, yəni Hüseyin qardaş tanıyan adam bilər ki, o nəfsinə görə nəsə danışmaqdan uzaq olan bir insandır. Və deməli, yəni bu iradları, yəni qardaş haqqında deyilən iradları mən eşitdim. Yəni cəmaət içərisində yayılıb ki, və başqa cür yəni başqa cür desək, yəni belə fikir çıxardılar ki, guya Hüseyin qardaş yəni həmin o Rafizini, yəni həmin o, yəni Sabirabadda olan hadisə haqqında həmin o Rafizini bir növ tərəfini saxlayır və onun əməlini pisləmədi və üstəlik, yəni Sabirabada o gedənlər, yəni hansı ki o qardaşlar ki getmişlər Sabirabada və onlara qarşı sərt mövqe tutdu. Yəni və xoşa gəlməyən sözlər işlətdi onlar haqqında. Yəni onlar bu cür irad edirlər. Yəni deyilənlər, yəni deyilən sözlər bunlardır. Yəni onlar irad tuturlar ki, yəni niyə ora gedənləri xavarici adlandırdı? Yəni niyə təkfirçi onlara söylədi? Və sair, yəni bu kimi sözlər işlədilər və narazılıqlarını, yəni ona görə ediblər ki, o Rafizini pisləmədi heç. Yəni güya ki, Hüseyin qardaş, yəni o Rafizini pisləmədi, amma Sabirabada gedən insanlar haqqında, yəni insanları, yəni ora gedən insanları pislədi, yəni özü də sərt şəkildə. Yəni bu cür iradda vallahi mən də eşidirəm. Yəni qardaşlar arasında yayılıb, yəni Hüseyin qardaş haqqında yəni bu cür fikirlər. Lakin yəni mən məsələyə yəni mənim mövqeyim və həmçinin nəinki mənim mövqeyim, ümumiyyətlə Əhlüsünnə və Cəmaət mövqeyi budur ki, biz Əhlüsünnə ümumiyyətlə baş verən hadisələri Quran sünnə çərçivəsində həll edirik. Biz Əhlüsünnə və Cəmaət bütün məsələləri Quran və sünnə çərçivəsində həll edir. Yəni məsələlərə baxış iki cürdür. Var emosional baxış, var şəri baxış. Yəni Allah Təbarak və Təala bizə əmr edib ki, yəni onun şəriətinə tabe olaq və nəfsi istəklərimizi özümüzə yasaq edək. Bu Allah Təalanın bizə əmridir. Yəni Allah Təala öz kitabında nə qədər yerdə, yəni nəfsin istəklərinə uymağı qadağan edib bizə. Baxın Allah Təbarak və Təala bir ayədə buyurur ki, "Və ləu ittəbə'əl haqqu əhvaəhum, ləfəsədəti səməvəti vəl ard və mən fihin." Əgər haqq onların nəfslərinin istəklərinə tabi olsaydı, fikir verin ayə, əgər haqq onların
nəfslərinin istəklərinə tabi olsaydı, göylər, yer və onların arasında olanlar hamısı fəsada uğrayardı. Vallahi bu haqdır. Yəni, nəfsi istəyə tabi olmaq bütün fəsadın əslidir. Və Allah Taala bizə, yəni bizim hamımıza bildirib ki, yəni cənnəti o kəslərə verəcək ki, onlar nəfsi istəklərini özlərinə qadağan edirlər. Baxın, Allah Taala başqa bir ayədə öz mübarək kitabında buyurur ki, وَأَمَّا مَنْ خَافَ مَقَامَ رَبِّهِ وَنَهَا النَّفْسَ عَنِ الْهَوَى فَإِنَّ الْجَنَّةَ هِيَ الْمَعْوَى Kim Rəbbinin, kim Allah Tabarəkə və Teala'nın huzuruna gələcəyi gündən qorxursa və nəfsinə ehtirası, yəni özünün nəfsi istəklərini özünə yasaq edirsə, həqiqətən cənnət onun məskənidir. Yəni, bu ayələr görsədir ki, yəni nəfsin havası ilə, yəni nəfsin dedikləri ilə hərəkət etmək haramdır, olmaz şəriətdə. Və ikinci baxış, mən necə yuxarıda qeyd etdi, və ikinci baxış Quran sünnə ilə olan baxışdır. Yəni, məsələlərə Quran sünnə işığında baxmaq. Yəni, yer üzündə, qardaşlar, yer üzündə nə qədər məsələ çıxır və ya hər hansı bir iş peyda olur və onun həlli üçün, nəinki bu Sabirabad hadisəsi, ümumiyyətlə, yer üzündə nə qədər problemlər çıxırsa, nə qədər söhbətlər çıxırsa, hamısının həlli üçün yalnız və yalnız Quran və sünnəyə baxılmalıdır. Yalnız və yalnız Quran sünnəyə baxılmalıdır. Bu bizim dinimizdir. Və buna görə qeyd edirəm ki, yəni hər kəsin, yəni hər kəs məsələni Quran sünnə ilə örtməlidir. Yəni Quran sünnə işığında həll etməlidir. Və indi yəni hərə öz özündə baxsın, yəni fikir versin ki, görsün məsələləri hansı yolla həll edir. Və indi biz yəni hamımız baxaq, misal üçün, Sabirabadda olan hadisəyə. Qardaşımızı təhqir etdilər, vurdular və saqqalını qıxdılar. Yəni, indi bir nəfər Allahın dinindən dəlil görsətsin ki, bir müsəlman belə müsibətə məruz qalanda, yəni söyləndə, vurulanda, təhqir ediləndə, onun əvəzini həmin onun başına gələn əməllərlə qaytarmalıdır. Yəni, əgər səni söhübsə, get sən də onu söy. Yəni, səni vurubsa, get sən də onu vur. Yəni, səni saqqalını qırxıbsa, get sən də onu saqqalını qırx. Və s. Yəni, kim görsə də bilər, yəni, kitab-ı sünnədən bir dənə dəlil ki, yəni, bununla belə əməl edilməlidir. Vallahi heç kim. Yəni, əksinə, Allah və Rəsulu, yəni, bunun əksini bizə öyrədib. Hətta İbn Teymiyyə rahimehullah, Şeyxülislam İbn Teymiyyə bu babda, yəni, bu məsələdə gözəl qayda gətirir və buyurur ki, yəni fikir verin, bu Şeyxülislam İbn Teymiyyənin və Əhl-i Sünnədə olan direk qaydalardandır. Buyurur ki, rahimehullah, "Fəlihədə kənə əhlül ilm və sünnə lə yukəffirunə mən xaləfəhum." Ona görə də elm və sünnə əhli, fikir verin, elm və sünnə əhli özlərinə müxalif olanları təkfir etmirlər. Aydın oldu? Özlərinə müxalif olanları təkfir etmirlər. "Və in kənə zəlikəl müxalif yukəffiruhum." Baxmayaraq ki, o müxalif səni təkfir edir. Aydın oldu? Yəni, müxaliflər səni təkfir etsə də, bu demək deyil, sən onu etməlisən. Aydındır? Subhanallah, yəni bu qayda, yəni direk əhl-i sünnədə, yəni möhtəbər əsas qaydalardan sayılır. Və sonra İbn Teymiyyə rahimehullah görün, nə deyir? لِأَنَّ الْكُفُرْ حُكْمٌ شَرْعِي فَلَيْسَ لِلْإِنْسَنَنْ يُعَاقِبَ بِمِثْلِ Çünki təkfir etmək şəriətin hökmüdür. Yəni, insan belə olmamalıdır ki, yəni sənin başına nə gəlibsə, yəni insanın başına nə gəlirsə, eləcə də onun başına, yəni o insanın başına o oynatsın. Yəni bu heç də belə deyil. Bu Şeyxülislam İbn Teymiyyənin sözlədiyi direk qaydadır. Və sonra görün İbn Teymiyyə rahimehullah, yəni həmin bu sözün axırında nə deyir? Kəmən kəzəbə aleykə və zənə bi əhlik, leysə ləkə ən təqzübə aleyhi və təzni bi əhlihi. Necə ki, əgər biri sənə yalan danışsa, və ya kimsə sənin qohumunla, yəni yaxınınla zina etsə, bu demək deyil ki, yəni sən də onu, yəni sən də bunun müqabilində ona yalan tanış və get onun yaxını ilə zina elə. Yəni bu heç də bu cür deyil. Aydındır? Yaxşı, niyə belə deyil? Sual çıxır. Və Müteymə Rahimeoğlu bunun cavabını özü açıq aydın bəyan edir. لِأَنَّ الْكِذْبِ وَالزِّنَ حَرَامٌ لِحَقِّ اللَّهِ Çünki yalan və zina Allahın haqqıdır, haramdır. Bu Allahın haqqıdır. Yəni bunu sənə Allah Taala haram edib. Və kədəlikə təkfir haqqullah.
Həmçinin də təkfir Allahın haqqıdır. Fəla yəqfur illə mən kəffərəhullah və rəsuluhu. Heç bir kəsi təkfir etmək olmaz, yalnız Allah və rəsulu təkfir etdiklərindən istisna olmaqla. Və deməli, yəni əziz müsəlmanlar, yəni bu, yəni bu Şeyxülislam İbn Teymiyyənin sözü, yəni bizə onu göstərir ki, Əhlüsünnədə əvəz-əvəz yoxdur. Yəni Əhlüsünnədə, yəni əvəz almaq, yəni əvəz-əvəz yoxdur. Və indi gəlin baxaq Sabirabaddakı hadisəyə. Yəni qardaşı döydülər, əziyyət verdilər və saqqalını qırxdılar və s. Və bir neçə gün sonra bir dəstə yığıldı və qisas almaq üçün getdilər o rayona, yəni Sabirabada. Və Üseyd qardaş bunların əməlini pislədi. Nəyə görə pislədi? Yəni, nəfsinə görə danışdı? Cavab yox. Yəni, Əhlüsünnənin ehtiqadını bildirdi ki, belə etmək olmaz. Yəni, burdan yığılışıb, yəni şəhərdən yığılışıb ora getmək şəriətlə olmaz. Bu cür qisas alınmır. Yəni, bu hələ məsələnin bir tərəfidir. Və ikinci tərəf odur ki, yəni, birinci tərəf əslində, valla, yəni, qisas almaq üçün belə addımlar atmaq şəriətə müxalifdir. Yəni, bu məsələnin birinci hissəsidir. Və ikinci tərəf odur ki, bu səbəblə, yəni, ora gedənlərin səbəbi ilə ölkədə fitnənin baş qalxmasına birbaşa rolu var. Ölkədə fitnənin baş qalxmasına, yəni təzahür olmasına birbaşa səbəbdir. Yəni bir təhlük, yəni belə bir təhlükənin olduğu halda, yəni Useyd qardaşın sözü haqqdır yoxsa batil? Yəni Useyd qardaşın sözü artıq haqqdır ki, yəni insan yəni şəriətə uyğun hərəkət edir. Yəni hərəkət edir. Yəni, şək yoxdur. Yəni Useyd qardaşın bu sözü haqqdır. Yəni insan bunun nəticəsini, yəni fitnənin daha da böyüməməsini fikirləşərək və Əhlüsünnənin qaydalarına riayət edərək ora gedənləri pisləyib. Aydındır? Və sonra deyirlər ki, yəni gərək sərt şəkildə pisləməzdi. Yəni bu Useyd qardaşı olan iraddır. Yəni yəni artıq mövqeyi sərt oldu. Yəni sərt ifadələrlə pislədi. Subhanallah. Yəni bu elə bir yəni bu elə bir məsələdir ki, yəni bunu elə məhz sərt şəkildə tənbih etməlisən ki, yəni hətta məsələnin necə ciddi olması izhar olsun. Aydındır? Yəni, məsələnin yüngül olmamasına görə, yəni, məsələnin ciddi bir yəni, söhbət olduğuna görə, yəni, şəriətdə bunun yeri böyük olduğuna görə, yəni, böyük fitnə olduğuna görə, yəni, o cürlə sərt ifadələrlə, o cürlə sərt mövqə tutmaq, bu əhsəndir. Yəni, bu məmduh haldır. Aydın oldu? Yəni, mən elə bir elməli tanımıram ki, yəni, belə addım atan insanların əməlini bəyənsin və əksinə desin ki, onlar düzgün ediblər. Yəni, siz haqq yoldasınız. Yəni, burdan rayona gedməklə sizin etdiyiniz əməl düzgündür. Vallahi, mən belə elməli tanımıram ki, yəni, Allahın dinini bilən adam bu cür hökum versin. Və ona görə də, bu məsələdə, yəni, Useyd qardaşı qınamaq düzgün deyil. Və əlhamdülillah, yəni, məsələdə mövqeyini bildirərkən haqqa isabət edib. Yəni, haqqa olduğu kimi bəyan edib. Və sonra deyirlər ki, Rafizinin bu əməlinə heç münasibət belə bildirmədi. Yəni, var belə qardaşlardan, Allah hamımızı islah eləsin, deyirlər ki, yəni, nəyə görə bəs həmin o Rafizinin yəni, etdiyi əməlinə heç münasibət bildirmədi və o Rafiziyə deyir, yəni, bir növ haqq qazandırdı və onu müsəlman saydı. Yəni, bu cür fikirlər də var ortalıqda və buna da cavab bu cür verirəm ki, burada iki məsələ var. Yəni, bu söhbətdə yəni, iki məsələ var. Birinci odur ki, yəni, Useyd qardaş yəni, niyə o Rafizini təkfir etmədi? Və ikinci odur ki, Useyd qardaş niyə o Rafiziyə bəraət qazandırdı və ciddi şəkildə, sərt şəkildə pisləmədi? Yəni, burada iki dənə sualdır. Və birinci sual odur ki, yəni, Useyd qardaş niyə o Rafizini təkfir etmədi? Və bunun cavabı açıq aydındır. Yəni, təkfir Useyd qardaşlıq deyil, əziz müsəlmanlar. Yəni, təkfir etmək Useyd qardaşın işi deyil. Bu, onun işi deyil. Hətta hansı bir insanı təkfir etsin. O, Rafizi şəxsdir. O, bir insan idi. Yəni, fərd olduğu üçün qaydalara əsasən şərtlər ödənməmiş, maniyyələr aradan qalxmamış fərd. Yəni, şəxs təkfir olunmur. Aydın oldu, bu Əhlüsünnədə qaydadır. Yəni, bu qaydaya əsasən Useyd qardaşı onu təkfir etməyibsə, yəni, yəni ona kafir deməyibsə haradasa çıxıb, yəni onu buna görə qınamaq olmaz. Aydındır. Və baxın, sizə bir adı bir misal deyim Şeyxülislam İbn Teymiyyə rahimallahdan. Bəkir adında bir bidətçi alim idi.
Yəni İbn Teymiyə əziyyət verirdi, yəni onu Şeyxülislam İbn Teymiyə vururdu, söyürdü və əhyanən və hərdən deyir onu təkfir edirdi İbn Teymiyəni. Amma İbn Teymiyə rahimehullah, yəni görün onun haqqında nə deyir? Yəni onun, yəni həmin o Bəkrinin təkfirdən canını qurtarması onun cahilliyi oldu. Aydındır? Onun cahilliyi oldu. Yəni o demək deyil ki, o səni təkfir edir, o məni döyür. Yəni Şeyxülislam böyük alim idi. Yəni Şeyxülislama zülm edirdi. Başına oyunlar açırdı. Lakin bu o demək deyil ki, Şeyxülislam İbn Teymiyyə rahimehullah onu təkfir etməlidir. Aydındır? Və hətta başqa yerdə İbn Teymiyyə rahimehullah sən fələmən bu da yəni bu fətavasındadır. Buyurur ki, rahimehullah, "Əl-əqvalul lati yakfuru qailuha." Fikir verin. "Əl-əqval lati yakfuru qailuha." O sözlər ki, sahibini İslamdan çıxardır. Qad yakunu racul lam tablughu nusus. Əgər ona haqq çatmasa deyir. Yəni onunla da şübhələr olsa deyir. O sözü işlətməkdə. O üzürlüdür deyir. Ya'zuruhullahu biha. Allah da ola onu üzürləndirəcək. Yəni bir insan ki küfür söz işlədir. Əl-əqval elleti yakfuru qailuha. İslamdan çıxardan söz işlədir. İbn Teymiyyə deyir ki qad yakunu racul Ləm təbluğhun nusus. Ola bilər ki, ona nas çatmasın, haq çatmasın, o sözü işlətsin. Ya'zuruhullahu biha. Və Allah da onu buna görə üzürləndirsin. Aydındır. Yəni, söhbət şəxsdən gedirsə, onun haqqında dayanılır, əziz müsəlmanlar. Şərtlər yəni, ödədiyindən sonra, yəni, ödəndikdən sonra, onda, yəni, maniyyələr qalxandan sonra o fərdi insan təkfir olunur. Yəni, indi o Seyyid qardaş, yəni, bunu bilmədiyi üçün, yəni o şəxs haqqında şərtlərin ödənilməsini bilmədiyi üçün və maniyyələrin qalxdığını, yəni onun haqqında bilmədiyi üçün o rafizini təkfir etmirsə, səhv eləyir, səhv eləmir, elə əhlüsünnə və cəman məzhəbindədir, yəni haqqı isabət edir, aydındır, yəni buna görə etməyib. Ola bilsin, o Seyyid qardaşın xəbəri olmayıb ki, ona yəni şərtlər yəni, ödənilibmi onun haqqında, yəni onun haqqında maniyyələr qalxıb, o Seyyid qardaş ümumiyyətlə o qardaşı tanımır. O fərdi insan da o rafizi və qaydalara əsasən dayanırsa, burada problem yoxdur. Bu əhlüsünnə və cəmaət etiqadıdır. Və ikinci, yəni sual o idi ki, yəni Useyd qardaş niyə o rafiziyə bəraət qazandırdı? Yəni və ciddi şəkildə, yəni sərt şəkildə pisləmədi. Və buna cavab belədir ki, vallahi bu söz yalandır. Yəni o şəxsə nəinki Useyd qardaş. Ona heç bir müsəlman, yəni, heç bir müsəlman bəraət qazandıra bilməz. Yəni, belə bir insan olmaz ki, yəni, o videoya baxsın və sonra desin ki, hə, bu insan düz eləyib. Bu ola bilməz, qardaşlar. Bu ola bilməz. Hətta buna cahil o videoya baxsa, o tam yəqinliklə deyəcək ki, bunu edən düz eləməyib. O ki, qaldı müsəlmanlar, o ki, qaldı Useyd qardaş. Aydındır. Və sonra deyirlər ki, niyə ciddi şəkildə, yəni sərt şəkildə pisləmədi? Və cavabı da budur ki, vallahi billahi pisləyib, üzülüb də, narahat olub. Yəni özü də şiddətli dərəcədə və Allahdan hətta vallahi bəddualar istəyib ki, yəni Allah da onun əlini qurutsun və s. yəni bəddualar eləyib. Necə ki, hər bir müsəlman yəni o videoya baxanda, yəni artıq yəni onun dilindən istər-istəməz, yəni o insana bəddua eləmək çıxır. Adi müsəlman bunu eləyir. O ki, qaldı Useyd qardaş. Yəni, kimsə məsələyə yəni, başqa tərəfdən baxırsa və ya ümumiyyətlə nəsə qərəzi varsa, bu artıq, yəni, bunu biz, yəni, o insana tapışırıq Allaha. Yəni, xülasə qardaşlar, yəni, bu mənim, yəni, Useyd qardaş haqqında yəni, yayılan söhbətlərə cavabım idi və yenə qeyd edirəm, yenə deyirəm ki, yəni, Useyd qardaş, vallahi, bir məsələdə olsun belə, yəni, şəriətdən kənara çıxmadı. Yəni, yəni bu ümumiyyətlə bu söhbətlərdə, yəni Allah aləm, yəni bu söhbət tam bu söhbətlərdə nə danışıbsa hamısında yəni haqqı isabət edib. Yəni zərrə qədər də olsun nəsə müxalif, yəni əhlüsünnənin qaydalarına müxalif bir söz işlətməyib. Və Allahdan istəyirəm ki, yəni bizi və onu, yəni ümumiyyətlə bütün müsəlmanları öz dininə tam şəkildə tabi olmağa müvəffəq etsin. Və həmçinin Allahdan istəyirəm ki, yəni bizi nəfsimizə tabi olmaqdan qorusun. Allahım, yəni bizi nəfsimizə tabi olmaqdan qoru və bir an olsun belə nəfsimizlə baş-başa buraxma. Həqiqətən sən bunu qadirsən. Və sallallahu alə nəbiyinə Muhammed və alə əlihi və sahbihi əcməin.